Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil ferecehum. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselam ala eşrefil enbiya'i vel murselin. Habibi ilahil alamin, tabibi kulubina ve şefii zunubina Ebul Kasım Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve alihi tayyibin tahirin. Kâle Resulullah sallallahu aleyhi ve alihi ve sellem innel Hüseyin misbahul huda ve sefinetun nicat. Bağışlayan ve mehriban Allah tebarek ve teala'nın adıyla kısa bir fasileden sonra Kur'an-ı Kerim'in beşeriyeti nicat vermeyden ötürü hedef ve nazil olma sebepleri barisinde şerhin ve izah olunma bahslerin Allah'ın izniyle devam ettiririk ve İnsan suresinin sonuncu bahsin bugün Muharremli ayının biri Peygamberin sallallahu aleyhi ve aleyhi ve sellemin paç ve mütehher Ehl-i Beytinin aleyhimüsselam Kerbala sehrasında hicretin 61. ilinde faciyevi şekilde katliam olunması il dönümüyle üstüse düşmesidir ve başta İmam-ı Zaman olmaqlıqla bütün Ehl-i Beyt aşıqlarına alim, müctehid, ulema, fıqaha, veli-i fəqih, rəhbəri əzizimizə ve xalis, muhlis Ehl-i Beyt aleyhisselamın aşıqlarına təsəlli və təsliyyət ərz edirəm. Ve Allah tebarek ve teala'dan arzu edirəm ki, bize elə bir hayat versin ki, elə bir bu müvəkkəti hayatımızı sonluğun elə gətirsin ki, gözümüzü yuman anda Allah tebarek ve teala bizi Peygamber sallallahu aleyhi ve aleyhi ve sellem ve Ehl-i Beyt aleyhisselamın karvanına, məxsusən Kərbəla şəhidlərinin karvanında qərar versin. İnsan suresi əslində elə bugünümüzlə, bugünlərlə sıx əlaqədə olan bir surədir və yut'imunə təamə ələ hübbihi yetimən və miskinən və əsira ki, ayələrin birində Allah təbarik və teala Əhl-i Beyt əleyhissalamın məqam və mənzilətin qeyd edir ki və yut'imunə təamə ələ hübbihi miskinən və yetimən və əsira onlar elə bir şəxsiyyətdilər ki elə bir Allahın sevimli bəndələridir ki onlar öz tikələrin oruc olan halda öz tikələrin Allah eşqində canı dildən fədakarlıqla Allah yolunda təqdim eləyirlər. Və bu təqdimat əgər bir gün Mədinədə Peyğəmbərimizin yanında sallallahu aleyhi və aleyhi və səlləm adi şəraitdə yalnız son tikəsin olmaqlıqla təqdim olunursa, bugünkü günlərdə, Məhərrəm və Aşura günlərində həmin Əhl-i Beytin süfrəsində olan orada böyüyən Ağa Əbu Abdillah Hüseyn əleyhissalam bir gün Aşura günü şiddətli qızmar günəşin altında Allah yolunda Qur'an, Peygamber, Əhl-i Beyt əleyhissalamın
bir sözlə Allahın göndərdiyi hüquq və qanunların cəmiyyətdə ilahi göstərişlər əsasında tətbiq olunması və zülm və zalim və zamanənin yezid və fasiqlərinin əleyhinə mübarizə və müqavimət xəttinin kulminasiya nöqtəsində qərar tutması ilə həm öz canından keçir, həm malından keçir, həm 6 aylıq qundağından keçir və bütün vücudun bu yolda təqdim edir ailəsin, uşağın, qardaşların bədən tikə-tikə qılınclar altında ilahi göstərişlərin cəmiyyətdə ilahi ədalətin və ilahi həq və hüquqların bərpa olunmasına görə. Allah eşqində hər kəs özün Hüseynçi adlandırırsa ki, Ləbbeyk ya Hüseyn deyir, bu yolu gedmək fikri varsa gərək elə Qur'an-ı Kerimin o süfrə üzərində ac halında olan bir orucluq halətinin iftar ləhzəsindəki insan artıq son ac nöqtələrinə çatır ki, ondan sonra yeməlidir, icazəsi var, süfrənin üstündə götürüb ehsan eləyəsən və Allahın eşqi ilə bu yolda qəti şəkildə bir çəkinməyəsən, Hüseynçilərin də bu gün vəsifəsi əgər yaşadığı məntəqədə, yaşadığı yerdə, olduğu yerdə, olduğu məkanda, olduğu şəhərdə, Əhl-i Beyt yolunda bir iş lazımdırsa, bir xeymə tikmək lazımdırsa, bir Əhl-i Beyt təşkilatı qurmaq lazımdırsa, bir yer almaq, bir torpaq almaq, orada bu məktəbin əsas müqəddəs hədəflərin həyata keçirməkdən ötürü, orada tərbiyyət tapmaqdan ötürü, orada cavanları, aşiqləri cəm edib, bu yolun prinsiplərini yaşamaqdan ötürü diqqət edin, nə qədər hünər lazımdır, hansı imtahandır bizim imtahanımız və bizim imtahanımız bu gündə elə o imtahanlardan başlayır ta müqavimət, mübarizə, zülümlə, zülümkarlıqla, ədalətsizliklə, zamanənin fasiq və Müsəlman aləminə atılmış yezidləri ilə son nəfəsə kimi mübarizə və müqavimət aparmaq. Necə zindanda olan qardaşlarımız bugün yezid prinsiplərinin müsəlman cəmiyyətdə aradan gedməsindən ötürü bəziləri şəhid olur, bəzi hüseynçilər zindana düşür, bəzi alimlər mühacirət eləyir, hərə bir yerdə, hərə bir dəqiqə ilə, saatla, günlərlə özünün Kərbəla şəhidlərinə qovuşması məqamın gözləyir. Əsl Hüseynçi bu olar. Belə də olmalıdır. Ya Hüseyn, kim sən kimi öz xanımanından keçər? Kim sənin tək həq yolunda başı canından keçər? Zahidin bir barmağın kəssən dönüb həqdən qaçar. Bəziləri nəinki malından keçmir, nəinki bu yollarda Ləbbeyk Hüseyn demələrinə baxmayaraq heç bir şeyə hazır deyirlər. Eşitsə ki, onun bir barmağına tikan batar, qaçıb gedib ibadətin, itaatin eləyər, amma maldan keçmək və bu yolda Əba Əbdüllah Hüseyn əleyhissalamın yolun getmək hara? Bunlar imtihanlardır ki, bizim imtihanımız yenə qeyd edirəm. Bugünkü gündə öz yerimizdə, öz şəhərimizdə, öz gücümüz çatan icazə verilən yerlərdə Əhl-i Beyt xeymələrinin, məktəblərinin, Hüseyniyələrin bərpa edib orada eşqlə Əhl-i Beyt məktəbin öyrənmək, bu məktəbin yayılması, nə görə Ağa İmam Hüseyn əleyhissalam bütün vücudun təqdim elədi, ixtiyarında olan hər nəy var təqdim elədi Allah yolunda. İnsan surəsini biz bugün
qutarırıq və bu gündən də elə məhərrəmliyin birinci günü ta 10 gün yenə də təzədən qayıdırıq əyyam-ı məhərrəmliyə hər gün Allah təbarəkə və təalanın izni ilə inşallah bir miqdar bəhslərimiz olacaq. Birinci gündən ta aşura günü daxil olmaqlıqla yenə də Qur'an-ı Kerim'in ayələrinin üzərində, rivayətlərin üzərində inşallah bir baxış keçirəcük. Nəzəri baxış, elmi baxış, əməli baxış dərindən Qur'an'ın Kərbəlada ayələrinin tətbiq olunması, ilahi eşqin Kərbəlada kulminasiya nöqtəsinə çatması və İmam Hüseyn əleyhissalamın ayələr əsasında, ilahi göstərişlər əsasında ki, Qur'an-ı Kerimdə ayələr qeyd olunur, bu mövzuda onların tətbiqin, o eşqin tətbiqin, o yolun tətbiqin Kərbəlada yaşamasına işarələr eləyəcəyik inşallah. Yəni Kərbəla, eşq-i ilahi və Qur'an-ı Kerim. 10 gündə bəhsimiz bundan ibarət olacaq və məhərrəmlikdən sonra inşallah Allah ömür versə, aşırdan sonra sırf yenə də digər növbəti nazil olan surələr haqqında bəhsimiz öz rivali ilə davam eləyəcək. İnnə həzihi təzkirə. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İnsan surəsinin son 29, 30, 31-ci ayələrində Allah təbarək və təala bu vaxta qədər kamil insanlar, kamala tərəf gedən möminlər, müxlislər, başda Əhl-i Beyt əleyhissalam, Peyğəmbər və Əhl-i Beyt əleyhissalam olmaqlıqla o hadisələri ki, qabacadan qeyd elədik, innəl əbrar yəşrəbunə əbrarlar var, fədakarlıqların kulminasiya nöqtəsinə çatanlar var ki, Peyğəmbər sallallahu aleyhi ve sellem və Əhl-i Beyt əleyhissalamdır, onların məxsus məqamı var, onları da bəyan edir. Bu tərəfdən ayələrdə 29-cu ayə qədər zalimlar da, cəhənnəm əhli də, yəzid və fasiqlər də tanıtdırılır və onların yollarının məzəmmət olunması bilinir və nəticə nə buyurur? Əuzu billahi minəşşeytanirracim. İnnə həzihi təzkirə. Fəmən şəət dəxəzə ilə Rəbbihi səbilə. Allah təbarikə və teala 29-cu ayədə buyurur ki, həqiqətən bu ki biz nəql elədik bu surənin bu ayələrinə qədər insan surəsində nələr baş verdi, Allah insanı nə cür yaratdı, sonra ona ixtiyar verdi və o insan öz ixtiyarı ilə Allahın ona verdiyi yaradılış aləmində ona məcburən verdiyi ixtiyarı ilə ki, Allahın neymətidir, Allah yolun seçməlidir. Əgər o yolu seçməsə, insan bədbəxtçilik yolun seçəcək. Fəma bədəl həq illə zəlal. Ya həq yolunda qərar tutmalıyıq, həqqi deməliyik, həqqin uğrundan barizədə gedməliyik, bu yolda bütün vücudumuzla son nəfəsə qədər mübarizə və müqavimət meydanında olmalıyıq. Əgər burada ola bilməsək, istəsək də, istəməsək də birbaşa gəlib batil yola düşəcək və o Allah eləməmiş kimi batil yoldakı insan ömrün sona yetirdiyi, yəni xəsarət dünya və axirə. Həm dünyasının ziyanından apardığı, həm axirətindəki bədbəxtçiliklə. Bax, ona görə də Allah təbarək və təala yenə də ixtiyara işarə edir surənin 29-cu ayəsində ki, bütün varlıq, insaniyyət, bəşəriyyət Allahın qoyduğu, Allahın iradəsi ilə təyin elədiyi, iradə azadlığı ilə Allaha tərəf yolun özü seçməlidir. Onu yaradana tərəf, onun yaradanın yolunda qərar tutmalıdır. Bax, belə bir əməllə, belə bir hadisələrlə Allah təbarikə və teala
bu surenin sonun beyan edilir. İnsanlar, indi bilirsiniz ki sizin balaca bir ixtiyarınız var, o ixtiyardan suistifadə eləməyin. Şeytanın yolunda qərar tutmayın. Şeytanın dediklərin özü üçün əsl bilməyin. Dünya sizi aldatmasın. Dünya malı sizi əsiri sərcardan eləməsin. Özünüzə gəlin və elə olmasın ki, ömür qutarsın, ömür sona yetsin, siz Allah yolunu tuta bilməmişsiniz. Şübhəsiz bu deyilənlər 29-cu ayədə buyurur, bir öyüd nəsihətdir. Belə isə kim istəsə, kim bu öyüd nəsihəti qəbul edib, ona əməl etməklə öz Rəbbinə tərəf bir yol tutar, başa düşər, məntiqlə gələr, öz iradəsi ilə, eşqlə gələr. Necə Kərbəlada Ağa İmam Hüseyn əleyhissalam və digər onun 72 köməkçiləri öz eşqləri ilə gəldilər. Allah istəyir ki, bu yolda insan gəlsin, fədakarlıq eləsin, amma Allah onlara iradə də verir, iradə azadlığı verir, əməllərində iradə azadlığı verir. İnsan ümumiyyətlə iradədə azad olmalığı yaradılış nöqteyi nəzərdən Allahdan alıb. Yəni, insanın bütün əməlləri Allahın ona verdiyi iradə əsasında baş verir. İstər yaxşı əməl olsun, istər pis əməl olsun, istər zalim olsun, istər salih olsun. Hamısı Allahın iradəsinə bağlıdır. Yəni, Allah iradə eləyib ki, bu zalim elə yaşayır. Allah yaradmayıb ki, elə yaradan kimi də, günah eləyən kimi də öldürsün. Zalıma da fürsət verilib, salihə də, müminə də fürsət verilib ki, ona verilən iradə azadlığından istifadə eləsin. Amma Allah istəməsə, nə zalim həyatını davam elətdirə bilər, nə də salih həyatını davam elətdirə bilər. Və bütün həyatın vücudu, varlıq, bütün bəşəriyyət və qeyri-bəşəriyyət öz ona verilmiş iradədən istifadəsində Allahdan mənşə alır. Ona görə də növbəti ayədə buyurur, Və ma təşəunə illə ən yəşə Allah, İnnə Allahə kənə alimən həkimə. Bu iradə ki, Allah istəyir, insan var və nəfəs alır, olur, buyurur, nə qədər ki, Allah istəməsə, siz istəyə bilməzsiniz. Biz ki, deyirik, siz Allahın yoluna öz iradə özündən gəlin və öz eşqüzü sizə verilmiş iradə əsasında, azadlıq əsasında gəlin seçin, məcbur gəlməyin və məcbur gətirmir Allah insanı bu dinə, amma o vücudu insan, insanın o iradəsindən istifadə eləməklik iradəsi Allahın iradəsinə aiddir. Sözün lap o qısa və aydın mənasında budur ki, vücudu insan, vücudu varlıq Allahın iradəsinə asılıdır. İstər o varlıq salih olsun, istər talih olsun, zalim olsun. Zalimlar var, Allah ömür verib hələ var. Allahın iradəsi var ki, bu ölmür. Və ilə Allah Teala bir anda iradə eləsə, bütün zülm əhli və bütün günah əhli həmin anda dünyadan gedərlər. Ömür dayanar, məhv olarlar, həlak olarlar. Quran-ı Kerimdə ayəsi var, buyurur, əgər Allah istəsə, o umumi yaradılış iradəsi ilə ki, iradəyi təqvini deyirlər buna, əgər Allah istəsə o iradəni tətbiq eləsin ki, hər bir günah sahibi həmin anda həlak olsun, heç kəs dünyada imamlardan, ovliyarlardan başqa heç kəs qalmaz. Həmin anda hamı həlak olar. Amma Allah təbarik və təalanın insan haqqında iradəsi bu ayədədir. Və ma təşəunə illə ən yəşə Allah. Allahın iradəsi budur ki, yaradılış aləmində insan muxtar olsun. Bəs insan sən
bu dünyada muxtarsan, iradə sahibisən, yaxşı iş görəsən, ya pis iş görəsən. Çün Allah sənə özü bu cür həyat verib. Zalim də olsun, Allahın iradəsindən asılı olaraq nəfəs alırsan, salih də olsun, kamil də olsun, Allahın iradəsindən mənşə alıb nəfəs alırsan. Ki imtahandasan, zalim, zalim imtahanlığından çıxır, zülmə tərəf gedir və cəhənnəmə vasıl olur. Allahın növbəti hüquq və qanunları qoyduğu qanun əsasında, qayda əsasında cəhənnəmə əbədi atəşə gedir. Öz cəhənnəmin özü yaradır, atəş göndərir. Salih bəndələr də Ağa İmam Hüseyn əleyhissalam, Əhl-i Beyt, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm, Əhl-i Beyt əleyhissalam başda olmaqlıqla öz yolların Allahın onlara verdiyi iradə ilə seçilirlər. Ona görə də 30-cu ayədə həmin məsələ ki, birbaşa Kərbəla vaqiyəsinə də aiddir. Ağa İmam Hüseyn əleyhissalam Təsua günü icazə verdi ki və bəhanə verdi ki, durun, gedin. Durun, gedin və mənim sizdən beyətim götürüldü. Amma onlar öz Allah təbarək və təala ki, onlara iradə vermişdi. Eləyə bilərdilər, getsinlər, eləyə bilər, qalsınlar. Onlar şəhadəti seçdilər və qaldılar. Necə bugün zalimlarla, fasiqlərlə, yəzidlərlə, cinayətkarlarla, şərabxorlar ki, müsəlman aləminə özün, belə deyək, sırıyıblar və aşıqları atıblar zindana, aşıqları şəhid eləyirlər, aşıqları xalqa, millətə, elə, obya, ancaq zülümlə və onların həqqin, hüququn, maddi və milli sərvətin talayıb, quldurluqla məşğul olmaqdan başqa işləri yoxdur. Onların müqabilində mübarizə insanın iman və Allaha eşq və iradəsindən asılıdır. Kimilər iradə eləyirlər, onlara verilmiş bu imxtardan, bu ixtiyardan, bu iradəyi azadlığından istifadə eləyir, eşq ilə gedirlər zindana, eşq ilə bu yolda fədakarlıq eləyirlər, bəziləri şəhid olurlar və eşq ilə istəyirlər ki, bu yolda hər nələr var təqdim eləsinlər və göz yuman kimi də qoşulsunlar. Necə şəhidlərimiz göz yuman kimi qoşuldular Kərbəla şəhidlərinə, alimlərimiz də, möminlər də, fədakarlar da, hüseynçilər də, müqavimətçilər də bu yolda mübarizə aparırlar. Amma bir iddədə yaxşı şərait, ev, eşi yaxşı dəyməmə, gözlə canım çıxmasın, cümlə cəhan batsa da batsın, millət necə taraz olur olsun, nə işim var, yəzidlərin hansı bir oyundan çıxır bu xalqı sübdən axşama qədər xalqın malından, xalqın sərvətindən, milli mənəvi sərvətindən istifadə edib, xalqın əleyhinə, etiqadının əleyhinə və xalqın, belə deyək, yolların bağlayıb onları kölə kimi, kölə, könüllü kölə kimi tərbiyə eləməkdən başqa, yaltaq böyücülməkdən başqa bir işləri olmayan zalimların müqabilində rüküya gedirlər, onları tərifləyirlər, onlara nökərçilik eləyirlər, istər dırnaq arası saray alimləri, istər dırnaq arası möminlər və özlərini də çəkirlər kənara. Elə bilirlər ki, imtihan olmayacaq. Halbuki imtihan var, Allah təbarək və təala bu imtihanın kulminasiyasını Kərbəla səhrasında göstərdi tarix üçün. Amma yerdə qalan möminlər üçün Allah təbarək və təala Quran-ı Kərimin Ənkəbut surəsinin elə birinci ayəsində, ikinci ayəsində bəyan edir. Açıq şəkildə. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Əlif lam mim. Əhəsibən nas. Ən yutrəku, ən yəqulu, əmənnə və hum lə yuftanun. Və ləqəd fətənnəl-ləzīnə min qəblihim. Və ləyə'ləmənnəl-ləzīnə sədəqu və ləyə'ləmənnəl-kəzibin. Diqqət ilə necədə Kərbəlanın birbaşa bugünkü günündən başlamış. Əlbəttə, bugünkü gündən yox. Elə Peyğəmbərə iman gətirib, Qurana iman gətirəm, amma tarixin məxsus səhifələrində 3 ay bundan qabaq
Medine'den Yezid'in desturundan sonra başlamış məxsus bu karvanın imtihanı gəlir bugün Məhərrəm ayının birində kulminasiya nöqtəsinə çatır meydana və aşurada kulminasiya nöqtəsinə çatır. Ayədə buyurur ki, aya insanlar ənnas, məqsəd də ənnas olar ki, mömindilər. Onlar ki, iddiayı iman eləyirlər, iddiayı ləbbeyk ya Hüseyn deyirlər. Əhəsəbənnas, aya o insanlar elə hesab eləyirlər ki, ən yutrəku, onlar elə bir kəlmə dedilər ki, amənna, ləbbeyk ya Hüseyn, əşhədü ən la ilahə illallah, əşhədü ənnə Muhammədən Rasulullah, sallallahu aleyhi və aleyhi və səlləm, əşhədü ənnə əmirəl müminin Aliyyən Vəliyullah, bunu dedilər, Və hum la yuftanun da elə bunu dedilər, bəli, bu bir imtihan idi. İnsan küfürdən, şirkdən, o bütün aləmi batalığı ki, xəsarət aləmidir, günah aləmidir, ondan çıxır gəlir, iman gətirir. Allah buyurur, bu birinci imtihandır. Kəlmə-i şəhadəti dedin, namaz qıldın, oruç tutdun, ibadət elədin, itaat elədin, dua elədin, sübdən axşama kimi bütün ibadətləri elədin. Amma bu qutarmıyor belə. Bu birinci imtihandır. Ondan sonra imtihan var, elam olunacaq, kömək lazımdır. Əhl-i beyt yolu var, Əhl-i beyt xeyməsi var, Əhl-i beyt təşkilatı var, mübarizə var, müqavimət var, imamların hərəmi müdafiə eləmək lazımdır. Hüseynçilər Ləbbeyk ya Hüseyn deyib, ağa imam zamanın köməkçisi və onun kölgəsi olan vilayət-i fəqihin rəhbərliyi altında Ləbbeyk ya Hüseyn deyib, kəramət hakimiyyətinə tərəf səsləyirlər insanları, möminləri, Ləbbeyk ya Hüseynləri. Siz hansı hakimiyyətin tağutun eşqi ilə yaşayırsınız? Ey Ləbbeyk ya Hüseyn deyib, burada susanlar, bu məsirdə, bu yolda susanlar. Nə ilə aldatmışsınız özünüzü? Hansı dəlillə aldatmışsınız? Bu Qur'an ayəsi əgər Ənkəbut surəsinin 2-ci ayəsinə, 3-cü ayəsini oxu elə bugünkü imtihanlar hamı üçün məlumdur. Və ləqəd fətənnəlləzinə min qəbli. Tarix boyu Allah təbarikə və təala peyğəmbər göndərib, imam göndərib, 124 min onun köməkçilərini göndərib və fətənnə imtihan da olub hamısı. Əksəriyyət də qaçıblar. Allah təbarikə və təala onların özlərinə göstərib ki, imanınız hansı səviyyədədir. Bu günlər hər bir mümin, hər bir əhl-i beyt aşığı, hər bir ləbbeyk ya Hüseyn özünün batinində Allah ona göstərir ki, sən kimsən? Sən Yezidin adamısan, namaz qılmağa baxma. Sən kimin eşqi ilə yaşamısan? Kimə qulluq eləyirsən sən? Hansı cəbhədəsən zeynində, qəlbində? Əgər İmam Hüseyn əleyhissalam Hüseynçisən, o zahirdə dediyin Ləbbeyk Hüseynlər sənin qanına girib, sən zalim adında, zalim, zülümkar, Yezid, zamanının fasiqlərindən sən bizarsan, sən aşıqları axtarmalsan, sən eşq əhlisən, sən öz imamın bugünkü yolun gedib bu imtihanlardan öz şəhərində, öz yerində bütün vücudunla imtihanı verməlisən. Sən qorxursansə, sən hürküsənsə, sən bu yolda çəplənmisənsə elə bu zamanın imtihanında, sən deməli Kərbalada 100% Yəzidin böyründə olardın. Çünki o imtihanla hara, bu imtihan hara. Və Allah buyurur ki, biz yalancı iman gətirənlərlə, xalis, sidqidən iman gətirənləri, bax, Quran-ı Kərimin Ənkabut surəsinin 2-ci, 3-cü ayələrində bəyan edir. Və ma təşəuna illa ən yaşa Allah. İnna Allaha kəna alimən həkima. Məgər Allah istəməsə, siz yaşaya bilərsiniz bu yaşayış insanlara aidda. Bütün bəşəriyyətə insan, qeyri-insan vücudu verir Allahdır. Allah buyurur, mən vücud verməsəm nə zalım zülmün eləyə bilər. Mən vücud məndən alıb. Mən onu yaradmamışam, az zülm eləsin, diqqət eləyəyin. Mən onu yaradmamışam, o İmam Hüseyn əleyhissalamın qanın töksün. Amma mən ona ixtiyar vermişəm. Ya İmam Hüseyn əleyhissalamın yolun gedəcək, Peyğəmbər Əhl-i Beyt, Quran-ı Kərimin dediyi, Allahdan gətirdiyi yolu gedəcək,
ya da gəlib onun müqabında dayanacaq. Hər ikisi məndən, mən yaratmışam. Deməli, mənim iradəm var ki, hələ onlar yaşayırlar. Amma imtihandadırlar. 30-da buyurur, Allah istəməsə, siz əsla istəyə bilməzsiniz. Çünki sizin ixtiyar üzündən olan iradəniz və ixtiyari əməliniz kimi Allahın yaradılış iradəsinə bağlıdır. Diqqət edin, həqiqətən Allah hər şey biləndir və hikmət sahibidir. Yəni, insan sənin nəfəs almağın, vücudun, dünyada olmağın, hər kim olursansa ol, müsəlman, qeyri-müsəlman, bütpərəs, Allah sevən, Allahın iradəsinə aid. Bu iradədən söhbət gedir. Yəni, sən varsansa, deməli, sən hərəkət edirsən. Deməli, sən Allahdan vücud almışsan, amma onu harada istifadə edəsən, o qalır sənin ikinci bir iradə ki, sənin iradəndə o feyli və hərəkət və təəllüq tapır, orada Allah səni azad qoyur. Allahın orada iradəsi məcburi deyil. Amma səni dünyada yaşatması Allahın məcburdur. Sən istəsən də özü nəfəs almalısan, istəməsən də nəfəs alasın. Məgərin ki, özün nəfəsi kəsəsən, bu da günahdır. Allah icazə vermir. Bəs nə qədər ki, nəfəs alırsan, deməli, hamı zalim də, salih də Allahın verdiyi həyatdan istifadə edir. Amma o hara, on koca və o in koca. O həyat hara, bu bir həyat hara. Və nəhayətdə, ayənin sonunda mən istərdim Kərbəlaya qayıdaq bir günkü gündən bir danışaq. İnşallah sabahdan tam Quran ayələri ilə Kərbəla səhrasında inşallah seyr eləyəcük. Allah buyurur yenə, Yudxilu mən yəşə, 31-ci sonuncu ayədə buyurur, Əuzu billahi minəş şeytanir rəcim, Yudxilu mən yəşə fi rəhmətih. Allah yenə də bir iradədən danışır. Bu iradə də yenə də Allahın birinci özünün iradəsi, varlıq aləmi və insanın özünün ikinci iradəsi feillərində, əməllərində, rəftarında olan ixtiyarına bağlıdır. Allah buyurur, mən istədiyim bəndəni öz mərhəmətimə aidi şamil eləyərəm. Allah istədiyi və layiq gördüyü şəxsi. Layiq gördüyü şəxs kimdir? Layiq gördüyü şəxs o şəxsidir ki, Allah onu ömür verir, yaradır, o həddi buluğa çatandan sonra Allahın ona verdiyi bu ömür, bu gün, bu xoşbəxtli saadətdən Allah eşqi ilə istifadə edir. Yəni, bütün saadı, bütün günü, malı, sərvəti, hər nəy varsa Allahdan bilir və Allah yolunda təqdimdən ləzzət alır. Nəinki gizlir, qaçır, müxtəlif bəhanələrlə nə xums verir, nə zəkat verir, heç bir şey. Ancaq qaçır Allah. Yalandan amma dilində ləbbeyki Hüseyn də var ola bilsin. Namaz da qılsın, oruc da tutsun, amma bəhanə tapır ki, Allah yolunda mübarizə və müqavimətdən qaçsın. Bunlar yox, layiq bildiyi şəxsləri. Əgər bir insan Allah yolunda şəhadətə çatırsa, deməli, Allah bunu layiq bilib. Əgər bir insan Allahın eşqi ilə müsəlman məmləkətimizin, vətənimizin, xalqımızın, dinin, torpağın, mənəviyyatın qorumaqdan ötürü gedib şəhid olubsa, deməli, bu niyyətlə durub gedibsə, deməli, Allah buna öz mərhəmətinə şamil edib. Əgər bir insan, bir alim, mümin, müxlis, ruhani zindana düşüb, ya mühacirətdədirsə, Allaha xatir, eşq-i ilahi ilə istəyərdi gedib, yaşayardı dünyanın o başında özü ilə çıxardı, villalarda yaşayardı, o cür də yaşaya bilərdi. Amma o rəhmətdə aid deyil, mübarizə olmasaydı. Mübarizəyə, müqavimət olmasaydı, orada rəhmətdən söhbət yoxdur. O qaçıb gedib, kənarda durub, özünü çəkib kənara ki, mənə nə? Necə bugün İmam Hüseyn əleyhissalam Məhərrəmin birinci günü, əgər vaxtımız çatsa ona işarə edəcək, birinci günü üç nəfərlə görüş olur. Və onlardan üç nəfərlə, üzr istəyirəm, iki nəfərlə görüş olur, surəni qutaraq, ona işarə olunacaq, vaxtımız qalsa, üçüncü nəfərlə görüş olmur, amma o Allahın rəhmətinə, fəzilətinə ki, bu ayədə Allah onu istəyir. Niyə görə? Çün
hadisəni qeyd eləyəndə işarə olunacaq. İki nəfərlə Allah təbarək və təalanın verdiyi, yaratdığı iki zahiri mümin və peyğəmbər və əhl-i beyti sevən iki nəfərlə İmam Hüseyn əleyhissalam bugünkü Məhərrəmliyin birinci günü görüş təyin edir. Söz açılıb deyək, onlardan biri adı da var. Übeydillah Cofidir ki, bir karvanla gəlirdi. Özü də şair idi. Kufədən qayıdırdı. İmam Hüseyn əleyhissalam bu günlər Məhərrəmliyin birinci günü eşidir ki, falan kəs tanınmış səhabə, tanınmış şəxsiyyət oradan gedir. İmam ona adam göndərir. Yoxlayır, imtihandan keçirdir. Biiznillah. İmam da istəyir ki, nicat versin bu şairdir, bu qəbiləsi ilə gedir. Bir dəstəsi ilə imam adam göndərir ki, gəlsin görüşə, gəlmir görüşə. Bilir ki, Müslümi şəhid eləyiblər, bu da çıxıb qaçır. Bəzi namaz qılanlar, bəzi dırnaq arası ruhanlar kimi meydandan qaçır, mübarizə meydandan qaçır. İmam gəlmir, hətta imam özü durub gedir onun xeyməsinə. Diqqət eləyin, İmamur Rəhmə. İmam Hüseyn əleyhissalam ki, Aşura gecəsi, sabah döyüşdür. Gün birinci gündür, hələ 9 gündən sonra döyüş olacaq. Aşura gecəsi 100 min, 25 min, 50 min nəfərin müqabilində öz ən yaxın sirdaşların bıraxır ki, çıxır gedin, amma bu günləri gedir bir nəfər şair özündən iddia eləyən bir nəfəri gedir imtihana çəkməyə. Bəlkə Allahın lütfi şamil oldu, bəlkə fikirləşdi. Bu adam getmir, bu adam inkar eləyir, açıq şəkildə deyir ki, mən qorxuram, mən ölümdən qorxuram, mən ölmək istəmirəm burada. O belədir, o elədir, o yezitdir, onun topu tüfəngi var. Sən təksən, nə isə axırda deyir ki, eybi yoxdur, mən sənə atımı verərəm. Ki, özün arıya qoyur, belə deyək, özün dəli olanlığa qoyur, imam üç çevirir, görür, təbii, bu ayılmadı, düzəlmədi. İmam Qadir deyir, atın da dəysin sənə başroğa, iltiması dua, get buradan uzaqlaş. Nə qədər ki, hadisə baş verməyib, əgər bizim fəryad səsimizi eşitsəz ki, Həl min Nasirin yənsuruni, mən bir fəryad eləyəcəm, çağıracam və o səs bütün dünyanı tutacaq qiyamətə qədər bu yolu gedənlər üçün. Əgər o səs eşitsən burada, cəhənnəmin ateşi həmin anda səni tutacaq. Qaç, qaç, çıx get. Qoy zindanına qalanlar qalsın, qoy şəhid olanlar şəhid olsun. Hüseynçilər, onları döyəcəklər, söyəcəklər, onları Hacı Qasim, Hacı Talihləri, Hacı Möhsümləri, Hacı Rəhmə, Hacı Sərdarları, başqa Hüseynçiləri şərriyəcəklər. Siz qaçın, siz gedin, şüzlə məşğul olun. Bax, bu qaçır. İkinci bir nəfər də var, onun da adı gəlib Qeys ibn-i Məşriqi adında bir nəfər də tacir mülki ilə, zadi ilə keçir. Və İmam Hüseyn əleyhissalam bunu çağırır. Buna da adam göndərir. Bu heç gəlmir. Bu gəlmir, deyir ki, mən xahiş eləyirəm, məni qoymayın imamla görüşəm, yalvarır ki, mən ticarətim var, mənim bazarım var, mənim talqıçqam var, mənim toçqam var, belə deyək. Mənim nə bilim işim var, gücüm var, 50 dənə bəhanə gətirir. Mən ölmək istəmirəm. Mən bu döyüşdə yoxam. İmam deyir, yoxsa yoxdur. Getmir heç onun yanına. Elə sifariş göndərir ki, getmir. Amma üçüncü bir nəfər, mən çox vaxtımızı almayayım. Qoca bir kişi, onun da adı gəlir bugünkü Məhərrəmliyin birinci günündə. Ənəs ibn Haris Kahili. Ənəs ibn Haris Kahili bu birinci nəfəri ki, qaçdı atın verdiyi, Cofi adında bir nəfər idi, Ubeydillah Cofi. Bu qulağı çəkir bunun dəstəsində idi. Eşidir ki, imam gəlib bunun yanına bunu xilas eləməkdən ötürü cəhənnəm atəşindən. Bunu istəyir ki, bu da qoşursun şəhidlərin sırasına. Bu qaçır. Bu Cofi qoca kişiydi, axsaqqal kişiydi. Peyğəmbərdən hədis eşitmişdi ki, mənim balam Hüseyn Kərbəla səhrasında kömək istəyəcək hər kəs
onun köməyinə yetişsə, dünya və ahirəti abaddır. Mən zamin verirəm. Balam Hüseyn zamin verir, zəmanət verir. Bu qoca kişi gecə ilə ayrılır, atın zadın qılıncını götürür, malın zadını da atır, gəlir qoşulur İmam Hüseyn əleyhissalamın karvanına və Kərbəlada da şəhid olanlardan biri olur. Ənəs ibni Haris. Allah bizi izzəti cəlalına xatir birbaşa Kərbəla şəhidlərinə İmam Hüseyn əleyhissalamın karvanına qoşulanlardan qərar versin. Bir anda bizi özümüzə tapşırmasın. Və Allah təbarikə və təala sonuncu ayədə yenə qeyd edirəm. Elə ki buyurur ki yudxil mən yaşa fi rəhməti, Allah istədiyi bəndəni, ləyaqəti olan bəndəni öz məxsus mərhəmətinə aidi şamil eləyər. İnsan surəsinin sonuncu ayəsində oxuyuruq. Bu odur ki, bunlar Kərbəlada olanlar kimidir. Tarix boyu bəhanə gəzirlər, büyünləri əlinə bir fürsət düşüb, uşağının çörəyin zadını verib fürsət düşüb. Bu eləyə bilər, əhl-i beytə bir torpaq alsın, bir yer alsın, bir iş görsün, bir elm oxusun, bir xidmət eləsin. Ona görə də fürsətdən istifadə edir. Yudxili mən yaşa, Allahın rəhmətinə daxil olur. Bu, bunların əlamətidir. Amma mal gəldiycən, heç mal yoxdur da, əldə olanan elə bil gizlədir, qaçır ora, bura, bəhanə ilə, xumusdan qaçır, zəkatdan qaçırsa, bilsin ki, bu, hara gəlib, bu, zalimların sırasında qərar tutub. Bu, artıq xəsarətdədir. Getdiycən də, əgər bu, tövbə olunmasa, islah olunmasa, birbaşa elə ateş-i cəhənnəmə, namazına baxmayaraq, orucuna baxmayaraq, birbaşa zərərlə dünyasını dəyişəcək. Ona görə də ayənin sonunda buyurur ki, və zaliminə, amma zalimlar, fasiqlər, o fasiqlərin nökərləri, Yəzidin qolçomaqları olan Kərbəla səhrasında Yəzidin 25 min nökər və manqut könüllü köləsi var idi. Hamısı da namaz qılırdı. Namaz qılmağa gəlmişdilər. Azərbaycan İslam konsepsiyası var. Yəzidin özünün İslam konsepsiyası var. Yəzid şureyh qazisi vardı, şeyhi vardı, gətirdi. Hamısın məlunlar yığdılar, ölçdülər, pişdilər. Necə indi hüseynçiləri tuturlar, atırlar, kəsirlər. Orada olanı burada, çöldə olanı da dalına düşüblər. Müqavimətçiləri. Yəni, mömin var 11 il, 12 il Hacı Abgülə iş. Heç nə üstündə, yəni heç nə deyəndə əstəğfurullah, həqqin müdafiəsinə görə və illə cinayət nöqteyi nəzərindən bunların əvvəlindən tutmuş sonuna kimi zalimların hamısı cinayətdir, özləri cinayətdirlər, özləri cinayətkardırlar. Amma gəlirlər insanları elə təbliğ, elə şeytanı təbliğ edirlər ki, şəhidin qanını götürürlər özlərinə, müsadirə edirlər öz tronların hakimiyyətini möhkəmlətdirməkdən ötürü. Allah buyurur, və zaliminə, o zalimlar, o yezidlər, o fasiqlər, o canilər, o namaz qılıb oruç tutanlar ki, zalıma nökərçilik eləyirlər, əəddələhum əzabən əlima. Onlardan ötürü Allah təbarikə və təala çox şiddətli və əzəmətli atəş hazırlayıb onların özünün göndərdiyi günahların atəşidir ki, məgərin ki, tövbə eləyirlər. İnnəl Hüseyn Misbahul huda və səfinətəl nica. Qurbanam, ağa. Peyğəmbər buyurdu, İmam Hüseyn əleyhissalam hidayət çırağı və nicat gəmisidir. Bu gəmidə, bu karvanda qərar tutmaq lazımdır. Bu karvanın büyünləri, sükanı İmam zamanımızın əlindədir. İnnəl ərvə yərituha ibadiyyə salihin. Allah buyurur, Yer üzüm bəndələrin salih bəndələrimə vermişəm mən. Verəcəm zalımların horul-horul qolçamaqların, yəzidlərin o gücünə baxma, onları Allah bir anda aradan apara bilər. Amma sən, mən mübarizəçi olsun, müqavimətçi olsun. Ləbbeyk ya Hüseyn deyib, öz yerimizdə, öz məntəqəmizdə, yaşadığımız yerdə Əhl-i Beyt xeymələrinin binasını qoyub ora əməl eləyən xalis alim və ruhanilər dəvət eləyə bilsək.
və o mübarizə xəttində öndə gedən olsaq, Allah Teala İmam-ı Zamanın göz yaşına məlhəm verər bizim dualarımızla və Eynel Həsən, Eyni Əbnaul Hüseyn İmam-ı Zamanı axtarmaqlıqla onun gəlişinə müqəddəmə kimi bütün vücudumuzla hazır olandan sonra, imtihandan çıxandan sonra əlbəttə İmam-ı Zamanı Allah Teala yetirəcək. Və əbrar Allahın gözəl bəndələri ki, kulminasiya nöqtəsində olardı, onlar qətən Allahın izni ilə gələcəklər, dönəcəklər, insanları, bəşəriyyəti zülümdən, zülümkarından çıxacaqlar, amma insanlar ixtiyari şəkildə bu səadət yolun gedməlidirlər. İxtiyari şəkildə günahdan çəkinməlidirlər. Əgər Allahın razılığın, Allahın itaətində insan olmalıdırsa, ixtiyari şəkildə mübarizə, müqavimət meydanına çıxmalıdır və ixtiyari şəkildə bu yolu salih bəndələrin sırasına qoşulmalıdır. Və ixtiyari şəkildə Kərbəlanı öz üçün ülgü və nümunə qərar verməlidir. Səbr eləməlidir müqavimətdə, mübarizədə, günahların müqabilində. Tain ki, salih bəndələrin xüsusiyyəti bunda ruhiyyəsi vücuda gəlsin, Allaha təvəkkül eləsin. Və mən yətəvəkkəl əlallah fəhvə əzbi. Allaha təvəkkül eləsə, insan dağı qızıla çevirər Allahın izni ilə. Necə İmam Sadiq əleyhissalam torpağı qızıla çevirər və İmam Sadiq əleyhissalamın necə nökəri atəşin içərisində eşq ilə oturdu imamın əmri ilə və atəş ona təsir eləmədi. İbrahim əleyhissalamın atəşini kimi möminlər də, müxlislər də, alimlər də əgər bu yolda eşq ilə hərəkət eləsələr Allah ilə həmin məqamdan onlara da verər. Allaha təvəkkül, Əhl-i Beytə təvəssül və həq cəbhəsinin müdafiəsində nə qədər möhkəm olsalar, o qədər birləşsələr, o qədər də Allah güc verər. Yox, zəif olsalar, mən bilmirəm, mənə nə dəxli, mən işim var, mənim filan işim var, nə qədər zəif olsa qarşı tərəf zalim özün güclü hesab eləyəcək və gələcək zuhuru gecikdirəcək. Zuhuru gecikdirəcək. Və illə zuhur həqdir. Allaha and verək, izzət-i cəlalı xatirinə həqqin bayrağı ki, Aşura, Ləbbeyk, Yahusin bayrağıdır bugün bütün evlərdə, bütün məclislərdə, bütün yollarda bugün Ləbbeyk, Yahusin deyib, keçən ildən də 100 dəfə artıqlaması ilə o Yezid adlı virusun yalandan müharibə də elam eləmək istəyirlər, hələ yalandan neçə gündür təbliğat başlayıb, o virusları, o yalan təbliğatları kənara çəkib, hər kəs öz evin, eşiyin, yol, bütün halal restoranlar, məscidlər dolmalıdır. Dəyənəklər altında da olsa, məscid dolmalıdır. O dəyənək vuran polisin əlindən onun dəyənəyini alıb özünün başına vurmaq lazımdır. Çünki onun ixtiyarı yoxdur sənə əl qaldıra. O sənin xidmətində olmaqdan ötürü, sənin haqqından, xalqın malından, neftindən, qazından alıb yer cibin doldurur, ailəsinin uşağın qarnın doldurur sənin haqqındır. Amma sənin başına dəyənək vurmağa ixtiyarı yoxdur. Və sənin də ixtiyarın yoxdur, mənim də ixtiyarım yoxdur. Onların müqabilində susaq, onların zülmünün müqabilində susaq, Allahın qəzəbin özümüzə gətirək, özümüzə aid eləyək. Necə İmam Hüseyn əleyhissalam susmadı, tikə-tikə doğrandı, susmadı, həqqin difasında oldu, susmadı. Hüseynçilər bu il bütün tarix boyu 30 ildə keçirilən bu ilki Hüseynçi hər yerdə əgər mənim səsimi eşidirsə, əgər qatsoz, əgər qorxsoz bu il ölsöz sizə bağışlanma yoxdur. Keçən il nə tər keçirmişsiniz, o qaldı keçən ildə. İndiki ili ki yaşayıram, əgər zalimin virusundan qorxsam, Yezid adlı virusdan qorxsam, və məclisləri bərpa eləməsəm və məclislərin həyətinə qorxumdan çıxmasam, bunlar çıxırlar, bunlar kef görürlər, bunların kazinoları işləyir, bunların qumarxanaları işləyir, bunların televizor şov proqramları işləyir hamısı, bunlar Əhl-i Beyt düşmənləridirlər, bunlar İslamın qanın içən düşmənlərdirlər, amma tovuz kumuşu kimi özlərin bəziyiblər gəlib Əhl-i Beyt aşıqlərinin haqqın paymal eləyib onlara zülm eləməkliyi ilə məşğuldur. Allaha and verək,
izzet-i celalı xatırına, əhl-i beytin müsibətinə xatır bizi bu yolda möhkəm Allah'ın eşkində, onun yolunda, sirat-ül müstəqimdə möhkəm, birliyimizi də möhkəm, elimizi, xalqımızı, obamızı bu yolda saadete yetişen ve öz paç rehberlerin tanıyıp, vilayeti tanıyıp, vilayeti fəqihi tanıyıp bu yolda mübarizədə, müqavimətdə daimən öndə gedən, qalib olan Əhl-i Beyt aşıqlarından qərar versin. Vəssalamu aleykum və rəhmətullah və bərəkatı. Bununla da biz İnsan surəsində tərifin, təfsirin, şərhin sona yetiririk və sabahdan ta aşura gününə qədər biz inşallah Əhl-i Beyt müsibətindən Quranda olan eşq ayələri ilə inşallah bəhsimizi davam edəcəyik. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhu. Ləbbeyk yas.